Salam Səbinə xanım. Salam, hər vaxtınız xeyir. Təlimdə İlkin Həsənoğlu metodikanı öyrənmək sizin müəllim kimi fəaliyyətinizə necə təsir edib? Bilirsiniz ki, iyun ayının 22-sində ingilis dili müəllimlərinin sertifikatlaşması var və bir neçə müddətdir ki, biz İlkin müəllimlə imtahanla hazırlaşırıq. İlkin müəllim bütün müdavimlərinə özgüvən hissi verir, emosiyalarının idarə edilməsini, müəllim valideyn münasibətinin tənzimləməsi, sinifdə dərsini necə müəllim daha effektiv və inklüziv formada daha necə yaxşı keçə bilər deyə çox gözəl dəstək olur müəllimlərə. İlkin müəllimin nəinki müəllimlərin sinifdə dərsini idarə etməsini, həmçinin müəllim-şagird münasibətinə çox böyük təsiri vardır. Yəni, biz ilki müəllimə çox razıyıq. Ümid varam ki, nəticəmiz də çox gözəl olur. Uğurlar sizi, Səbinə xanım, təşəkkür edirik. Salam, Turan xanım. Tamam. Təlimdə İlkin Həsənoğlu metodikanı öyrənmək sizin müəllim kimi fəaliyyətinizə necə təsir edir? Olsun, benim kimi müəllim kimi işləmək böyük bir məsuliyyətdir. Hər bir müəllim çalışır ki, işində mükəmməl olsun, müvəffəqiyyət qazansın. Amma onu da etiraf etmək lazımdır ki, bizim metodikaya yanaşmağımızda fərqlər çoxdur. Yəni, bura gələndən sonra, ilk müəllimlə hazırlaşandan sonra baxış açımın dəyişildiyini gördüm. Və məndə var idi biraz, necə deyərlər, ilk müəllim dediyi kimi qapalı düşüncə tərzinə belli idim nə baxımdan. Yəni, mövcud durumla öyrədilən təlimin uyğunlaşmadığını yəni, açıq şəkildə görürəm və bu məndə etiraza səbəb olmuşdu ilk dərslərdə də. Amma davam edən dərslərdən onu da müşahidə etdim ki, artıq gələcəyə bir inam var, dəyişiləcəyinə, yeni-yeni yanaşmaların artıq bütün cəmiyyəti toplum olaraqdan qəbul edə biləcəyimizə və biz də həqiqətən inkişafa açıq düşüncə tərzinə meyil edəcəyimizə mən də inanıram. İnşallah ki, bu istəyimizə nail olarıq. İlkin müəllimdə dərslərində onu da müşahidə elədim ki, yəni burada məqsəd sırf imtihanın nəticəsi yüksək olmaq deyil də, yəni həqiqətən hər bir müdavimə qarşı o gündəlik həyatında, peşə fəaliyyətində mükəmməl olmağı, yəni düzgün istiqamətləndirməyi öyrədir. Ona görə təşəkkür edirəm həm İlkin müəllimə başda olmaqla, həm də digər daim işçilərinə xüsusi təşəkkürümü bildirirəm. Çox sağ olun, təşəkkür edirəm. Mən Sənani Hacıyev, Allahverdioğlu, riyaziyyat müəllim olaraq metodika üzrə İlkin Həsənovdan birlikdə hazırlaşmanı qərar vermişdim noyabr ayından. Səbəb ondan ibarət idi ki, İlkin müəllim canlı dərsdə olub, yəni Zoom proqram vasitəsilə canlı dərs keçməyi, canlı diskussiyanın olması, yəni müzakirənin olması və mövzularda üstünlükləri ondan ibarət ki, mövzular daha çox müzakirələrə üstünlük verir. Bu da bizim metodikanın dərindən öyrənməyimizə səbəb olur və çalışdığı qədər anlama testləri daha çox işlədir. Hər dərsin əvvəlində bir anlama testi işləməyimiz mövzuya ixtiyari bir mövzudan. Hər hansı bir sualı oxuyaraq qavramamıza daha çox, yəni anlamamıza daha çox kömək göstərir. Məndə ki, time testinin və kitabının müəllifi olaraq müəllifdən yararlanmaq məncə daha faydalıdır, yəni kənar bir şəxsdə. Və bu kimi nüansları üstünlük götürərək mən ilkin müəllimdən metodika hazırlaşmağın qərar vermişdim. İnşallah ki, imtahan nəticəsi də yaxşı olar, yaxşı nəticə edəcəyik. Bu qədər.